ki, bir ölkəyə məhsul istehsal etsə, əhalisi başqa səviyyədədir. Xammal istehsalı başqa səviyyədə. Xammal istehsal edən dünyanın heç bir ölkəsinin insanı mədəni, müasir, nə bilim, dünya görüşlü insan deyil. Yalnız və yalnız məhsul istehsalı. Çünki niyə? Məhsul istehsalı elə bir əmək formasıdır ki, nizamlı əmək olduğuna görə vətəndaşların şuurunda da nizamlar düşüncəsi. Niyə bizim əhali çıxaq küçəyə hər hansı bir məsələnin 2 adam tapanmazsa eyni fikir desin? Niyə? Nizam yoxdur. İnsanların siyasi şuurunda nizam olmadığına görə baş verən hadisələrə hərə bir cürə baxır. Amma tutaq ki, Azərbaycanda sənaye inkişaf eləsəydi, biz xammal yox, məhsul istehsal edən bir dövlət olsaydı, bizim Azərbaycan vətəndaşları tamam başqa bir sivil insanlara çevrilərdi. Baxın, Mendeleyevin bir sözü vardı. Deyirdi, nefti yandırmaqdansa kağız pulu yandırmaq daha sərfəlidir. Biz isə nefti xam maşinədən verib kağız pulu alırıq. Gör, nə qədər paradoksal yanlış hərəkət edirik. Neftdən 10.000 adda məhsul istehsal etmək mümkündür. Biz nefti veririk xaricə, xaric ondan məhsul istehsal satır bizə.